qiymətlər, yəni monopolistin də marağındadırmı bu qiymətlər artırsın, yoxsa başqa bir səbəbi var qiymətlərin belə artmasının? Təbii ki, monopolistin marağındadır. Çünki o, əgər bütövlükdə hər hansı bir məhsul onun nəzarəti altındadırsa və alıcının bu məhsulu başqa yerdən almaq imkanı yoxdursa, təbii ki, o qiymətlərin qaldırılmasında maraqlıdır. Təbii ki, dünyanın bir çox ölkələrində qiymət siyasətində müəyyən dəyişikliklər baş verir, qiymətlər qalxır, qiymətlərin qalxması ilə əlaqədar narazılıqlar olur, sonra qiymətlər endirilir və s. Amma məsələn, Azərbaycandakı qiymətləri qərb dövlətlərində olan qiymətlərlə eyniləşdirmək və müqayisə etmək ümumiyyətlə məsələyə yanlış yanaşmadır. Çünki onda ilk növbədə gəlirləri də müqayisə etmək lazımdır, maaşları da müqayisə etmək lazımdır. Əgər məsələn, deyək ki, məsələn, Hollandiyada ya İsveçdə hər hansı bir sahədə çalışan, deyək ki, müəllimin maaşı, həkimin maaşı Azərbaycanda olduğundan 10 dəfə, 15 dəfə, 20 dəfə çoxdursa, İsveçdə olan qiymətlərlə Azərbaycanda olan qiymətlər arasında hətta 2 dəfə fərq varsa da belə, bu tamamilə Azərbaycanda vəziyyətin acınacaqlı olmasının göstəricisidir. Məsələn, hətta İsveçdə qiymətlər Azərbaycandan 2 dəfə artıq olsa, bu əmək haqlarının müqabilində belə bir nəticəyə gəlmək olar ki, Azərbaycanda hər hansı bir məhsulu əldə etmək üçün Azərbaycan vətəndaşı öz gəlirlərinin daha yüksək faizini, yəni 5 dəfə, 6 dəfə, 10 dəfə yüksək faizini həmin məhsul üçün ödəməlidir. Yəni, tək qərbdən getmir söhbət, elə şərqlə müqayisə edək ki, dərmanlardan söz düşdü, siz dərmandan başladınız. İndi bizim yaşımız elədir ki, dərmanlardan istifadə edirik, onun qiymətlərini bilirik. Mən, məsələn, ürək xəstələri üçün lazım olan vacib bir dərman, Plavix adlanan bir dərman var. Populyar bir dərmandır, dünyanın bütün ölkələrində var. Məsələn, Plavixin Azərbaycanda qiyməti, onun bir qutusunun qiyməti 30 manatdan 35 manata qədərdir. Gürcüstanda 10 manatdır. Yanımızda burada. Baxmayaraq ki, məsələn, Gürcüstanda əvvəllər qiymətlər Azərbaycanda olduğundan aşağı idi bütün sahələrdə. Xüsusilə Rusiyadan oraya, təkcə Tbilisiyə 100 mindən artıq şəxs köçdükdən sonra bu müharibə illərində orada qiymətlər qalxıb və bir çox göstəricilərə görə qiymətlər Azərbaycanda olduğundan da yüksəkdir. Ancaq əsas tələbat mallarına olan qiymətlər orada normaldır. Yəni, dərman qiymətləri Azərbaycandan 2 dəfə, 3 dəfə, bəzi hallarda 5 dəfə ucuzdur. Məsələn, adi çoxlarının istifadə etdikləri aspirin, kardiyo və digər bu tipli dərmanlar. Məsələn, Azərbaycanda 4 manata, 5 manata olan dərman Gürcüstanda 1 manatadır bizim pulları hesablasaq. Türkiyədə 1 manatadır, Avropada 2 manatadır. Türkiyədə də dedin ki, ucuzdur. Yəni, xeyli ucuzdur, fərqli ucuzdur. Və dərman elə bir şeydir. Məsələn, ətin qiyməti görürsünüz, gah qalxır, indi 50 qəpik aşağı düşüb. Çünki bunu tam şəkildə monopoliya götürə bilmirlər. Çünki kimlərsə ət istehsal eləyə bilir, amma heç kəs dərman istehsal edə bilmir. Yəni, dərman tam şəkildə monopoliyadadır. Ona görə dərmanların qiymətləri fantastik olaraq dünyanın bütün ölkələrində olduğundan daha yüksəkdir. Və ya, məsələn, şərq ölkələri ilə müqayisə edək. Məsələn, neftin, qazın qiyməti İranda, Azərbaycanda olduğundan dəfələrlə ucuzdur və simvolik xarakter daşıyır. Türkmenistanda neftin, qazın qiyməti bir ara ümumiyyətlə qazı pulsuz etmək xətti var idi. Yəni, tamamilə ucuz bir qiymətədir. Amma, məsələn, vətəndaşın qaz istehsal etmək imkanı yoxdur. Yəni, qaz dövlətin nəzarəti altında olan, dövlət şirkətinin nəzarəti altında olan bir məhsuldur. Qazı baha qiymətə satır və bu qiymət üzərində monopoliya qoyur və qiyməti qaldırır. Neftin üzərində monopoliya qoyur. Məsələn, niyə görə bizdə, məsələn, qaz dünya bazarı qiymətində qonşu dövlətlərdə olan qiymətdə olmalıdır ki, qazı biz özümüz istehsal edirik. Necə ola bilər ki, məsələn, Gürcüstan qazı alır, ona pul verir. Nefti alır, ona pul verir. Gürcüstanda olan neftin qiyməti ilə Azərbaycanda olan neftin qiymətinin arasındakı fərq cüzidir. Halbuki biz onu nəinki almırıq, hətta satıb çox küllü miqdarda vəsait əldə edirik və bu məhsul bizim öz məhsulumuzdur və bu məhsuldan biz istifadə edə biliriksə, təbii ki, biz onun qiymətlərini aşağı sala bilərik. Yəni, əgər hakimiyyətdə olan qüvvələrin siyasi iradəsi olsa, məsələlər çox asanlıqla tənzimləmək mümkündür. Yəni, Azərbaycanda iqtisadiyyatın bütün sahələri monopoliya altında olduğu üçün və eyni zamanda korrupsiya və rüşvətxorluğun çox yüksək səviyyədə olması səbəbindəndir ki, məsələn, deyək ki, maddi ehtiyatları, gəlirləri Azərbaycandan dəfələrlə az olan və bu müharibədə məğlub olmuş Ermənistanda orta aylıq əmək haqqı Azərbaycandan xeyli çoxdur. Yəni, çox böyük, məsələn, neft məhsullarını, enerji daşıyıcılarını xaricdən almaq məcburiyyətində qalan, hər hansı bir təbii sərvətləri olmayan Gürcüstanda orta aylıq əmək haqqı Azərbaycanda olduğundan yüksəkdir. Yəni, bütün bunlar yanlış idarəçiliyin və iqtisadiyyatı düzgün idarə etməməyin və xalqın taleyini, xalqın mənafələrini düşünməməyin nəticəsidir.
Yəni o qədər masanı mı təmsil etmək? Siz herhalde bunlar işlərdə yaxşı bilirsiniz. Yazsınız mı Arif bəylə bu məqamda? Kamran bəy, demək